Ermənistan silahlı qüvvələrinin bölmələri 22:45-dən etibarən 00:40-adək iri çaplı silahlardan da istifadə etməklə Şahbuz və Culfa rayonları istiqamətində müdafiə olunan mülkələrimizə atəşə tutub. Müdafiə Nazirliyindən Oku24.com-a verilən məlumata görə düşmənin atəşkəs rejimini pozması zamanı əsasən iz buraxan və yandırıcı mərmilərdən istifadə etməsi ara boşluğunda olan 5 hektara qədər ərazinin yanması ilə nəticələnib. Düşmən cavab atəşi ilə susdurulub. Əməliyyat şəraiti qoşunlarımızın tam nəzarəti altındadır.